Niye? Nişanlıyım. Ah, güldürme beni azizim. Ne nişanlanma? Gel gideyim benimle paksa. Evvel gel, öğren, gör. Sonra gelip evlenersin. Eşitmem sen. Evvel okuma, sonra evlenme. Bilirsem söylüyorum. Ben de bu meseleye, benim hiç emim de razılık vermez. Emin patent kanala, ben bir şey yok. Benim azizim, sen o barada hiç sana rahat olma. İsteysen ben senden özünden icazə alamam. Olabilirsin. Əlbəttə. Eləyəsə gedək. Onda sən bu gündən hazırlaşmağa başla. Gedək, gedək. Ay, qızlanmırsan. Allah şükür, anan sağ, atan sağ. Gözəl böcək adaqlığında, düz gözünün qabağında. Yeməyin bol, geyinməyin bol. Dəxi niyə ağlıyırsan? Adaqlım mən cəzalana yanam. Çapboz bəy 10 gündən sonra çıxıb gedir. Yenə şahbazı qoymayım getməyə. Səni gözü yaşlı qoya bilmərəm. Xanpəri, ay Xanpəri, gəl görün bura. Xanım, buyurun, mənə görə nə qulluğunuz var? Xanpəri, Müsyo Jordan şahbazı da özü ilə götürüb Parijə getmək istəyir. Gələk bizə eləyək ki, şahbazı heç yana getməsin. Xanım, ələ tutur ki, Ağcabədi kəndi var ya qonşuqda. Orada bir məsələdi şahbaz. Gəl onu çağırın. Onun cavabısına mən bir hikmət görmüşəm ki, əgər sizə bu saatdə məni qocalına boşadar. Xanpər, düzünü desəm, mən də onun cavabısının gücünü eşitmişəm. Amma yenə seksək edəyəm. Onda sən oğlun Əlmərdana tapışır, məsələyə şahıda götürüb gətirsin. Desin ki, xanım tapışırıb. Başsa xanım, narahat olmayın, bu saat göndərərək. Bir köhnə dərmişəm, cəhənnəmdən gəlmişəm. Mən bir köhnə dərmişəm, cəhənnəmdən gəlmişəm. Zəmanəni dolayıb, barmağıma sərmişəm. Zamanəni dolayıb, barmağıma sərmişəm. Dağda hafəzəndir, tümbəl kərar kərəmdir. Tümbəl kümü kümü həm, diyən diyən diyəndir. Salam əleyküm. Ya Allah. Qulam əl otur. Xanım, mənim ismət nə qulluğunuz var? Zambaşla bitirməkdə müzakirə yoxdur. Baba Dərviş, səni bir yüngül işdən ötürü narahat etmişik. Yəqin ki, Xanpəri səni məsələdən xəbərdar edib. Misyo Jordan, Şahbaz özü ilə götürüb Parijə getmək istəyir. Gələk sən elə bir iş tutasan ki, Şahbaz heç yana getməsin. Xanım, bu heç daxsan iş deyilmiş. Bu laf çətin işimiş. Burada yer gələk cavabımı ya Səri Parijin başında ya da Misyo Jordanın başına çatlasın. Dərviş, mən bir şey anlamadım axı. Xanım, əgər Şahbaz bəyə əl vursam, gərək onun bədəmdə bir cüm müsəllər dedim ki, bu xəyalı onun başından çıxartsın. Ya onda azalsın, ya da çolaq qalsın. Yox, yox, baba Dərviş, sən Allah lazım deyil. Baba Dərviş, bu işlər ondan ötürdür ki, Şahbaz bir gündə gözümüzdən uzaqlaşmasın. Bu surətdə gərək ifritələrə, cinlərə əmr edim ki, Paci xaraba qoysunlar, altını üstünə çevirsinlər. Ya inkarlı... ki onun başını kəssinlər. İndi xanım, seçim sizindir. Ya Müsyo Jordanın başını kəsilməsini istəyirsiniz, ya da Parijin patladılmasını. Yox, yox, anacan, elə demə. Yazıq Müsyo Jordan boynu vurulmasın və icazə verməzlər. Heç elə işdir ki, evə gələn qonağın qanına bahis olaq. Şərəfinizə də doğru deyil. Vallahi heç bilmirəm ki, hansına razı olun. Xanım, gün keçir, durmaq vaxtı deyil. Xanım, qoy yerə Parijə darısın. Orada yaman adamlar var, şəkillərdə görmədir. Qadınlar kişilərlə gəlir. Özləcə, orada çox pis adamlardır. Qoy nəyə Parijə darısın. Tüy çapaq qızları. Baba dərviş, onu da Parijə patlar. Yaxşı, sesim sizindir. Ya Məlihə! Ya Məlihə! Ya Zəlihə! Ya Zəlihə! Ya Məlihə! Ya Məlihə! Götürün Parijə vurun yerə!
Necə ki, mən bu taxta parçalarını özü-bür zübar edərəm. Adə, qulağım əri, bu qədər barıt qoyarlar. Paris tabuldu. Paris tabuldu. Paris tabuldu. Mon Dieu, mon Dieu, Paris, Paris tabuldu. Mon Dieu.